Bir daha salam, axşamınız xeyir olsun inşallah. Son videomuzu çəkirik sizlə Fazil Əhmədin bu reportajında olan fikrinə. Deməli, biz ələ aldıq ki, hədislərin səhih və zəif məsələsinə fikir bildirmişdi ki, vurun divara söhbətinə oradan başlamışdıq. İkinci, əmanət mövzusuna toxundu ki, ona bu ikisini bir videoda paylaşdıq. Sonra hədis anlayışını Quranla sizə göstərməyə çalışdıq. Və son videomuzda isə, üçüncü parti olan videomuzda isə adam fəqihlərə yönləndirdi. Sünni fəqihinə get, ya şiə fəqihinə get, önəmli deyil. Hansısa ki, fəqihin olsun dedi. Onlar xəta da etsə, ən azı sənin deyəcək sözün var. Yəni, özünü straxovka eləmiş olursan ki, adamın iddiası budur ki, güya ki, fəqihə təqlid etdiyi zaman insan qurtulmuş olur. Yəni, mən anlamayan bir toplum, yəni mən heyvanı idim. Mən başa düşmürdüm. Fəqih buydu, bu anlayırdı, ona tabi oldum. Belə çıxır. Yəni, bu mənim çobanımdır, mən də onun qoyunam. Zaten təqlid sözü qiladə, xalta mənası. Yəni, boğazına bir kəndiri keçirirsən, özün kimi birinin əlinə verirsən, boğazına kəndir keçirib birinin əlinə verən onun heyvanına çevrilir. O hara çəksə, bu onun arxasında gedəcək. Çünki başqasına təqlid edən adam özündəki qəlbin varlığını qəlb fəqihlik etmək üçün verilib dedik. Ondan fiqh etmirsə, anlamaq istəmirsə də o adam heyvanı çəkir. Baxın, xahiş edirəm. İnsan kəndiri Allahın əlinə verər ki, Allah mənim onun sözünü, yəni anlayacam. Amma bu adam Allahın sözünü anlamaq əvəzinə qulun sözünü anlamağa yönləndirir. Bu azğınlıqdır. Bunun barəsində ətraflı danışdıq, ayətlərlə detaylı danışdıq. Bu mövzumuzda axırda aparıcı olan qırmızı köynəkli qardaş, adam bilmirəm nədir, sual verir ki, yaxşı özü araşdırsa necə? Yəni bir adam şərtdimi ki, elə ancaq sən dediyin kimi gedib sünni fəqihlərinə, ağalarına, yəni ərəblərə ya da farslara gedib qul olmalıyam mən. İddiası budur. Fazil Əhmədin əslində, mən açıq deyim, dövlətimiz belə bir insanları televizor qarşısına çıxartmamalıdır. Niyə? Çünki bu gəncliyi zəhərləyir. Bu, özünü vətənpərvər göstərsə də, danışdığı sözlərin sətir altı yönləndirici bir tərəfi vardır. Yəni, ya İraka gedəcəksən, ya İrana getməlisən, ya da Ərəbistana getməlisən. Nəyə görə? Onların, o ağalarının sözlərini anlamalısan, onlara tabi olmalısan, onlar nə desə ondan durub oturmalısan. Bu, bizim millət üçün təhlükədir. Gəncliyimizin düşüncəsinin qarşısını almağa çalışmaqdır bu. Yəni, Qur'anı oxuyub hərəmiz bir fəqih olmaq yerinə Qur'an hamımızı fəqihliyə dəvət edir. Adam deyir ki, yox, özünün belə, deyir, mən fəqih deyiləm, deyir. Mən fəqihə tabi oluram. Mənim sahəm yalnız nədir? Əqidə və əxlaqı məsələləri danışacam, deyir. Bir adamın əqidəsinin və əxlaqının formalaşması üçün fəqihlik qabiliyyəti olmalıdır öncə. Fəqihliyi yoxdursa, onun nə əxlaq ola bilər, onun nə əqidəsi ola bilər. Mümkün deyil. Çünki əqidəni və əxlaqı formalaşdıran fəqihlik qabiliyyətidir. Bunu bu qabaqki videomuzda detallı bir şəkildə ələ aldıq. Kim bunu inkar edirsə, kim bunu qəbul etmirsə, fəqihliyi yalnız hasarlayıb bir qism barmaq sayı insanların öhdəsinə qoyursa, yerdə qalan insanları heyvanlaşdırmış deməkdir. Çünki Ərəf 179-cu ayə onların qəlbləri var, amma fəqihlik etmirlər, deyir. Onların qulaqları var, bəsirət etməzlər, gözləri var, bəsirət eləməzlər, onlar heyvan kimidir. Niyə? Çünki, baxın, heyvanın da gözü var, görmə qabiliyyəti də var, gözü də var. Qulaq var, eşitmə qabiliyyəti də var. Amma eşitdiyi səsin mənasını, kimə aid olduğunu, gördüyü kəsin kim olduğunu, nə olduğunu idrak etmə qabiliyyətinə fəqihlikdir. Qəlblə o proses qəlbdə gedər. Şuurda, ağılda gedər. Onu idrak etmə, analiz etmə qabiliyyəti fəqihlikdir. Bunlar görür heyvan kimi, eşidir heyvan kimi, amma idrak etmirlər, onu analiz edə bilmirlər, anlaya bilmirlər. Bu adam birbaşa təhqir eləyir. Quran belə insanların heyvana bənzədir və azğın olduğunu deyir. Adam deyir ki, biz beləyik, deyir. Qəlbimiz var, amma fəqih deyilik. Biz görürük, eşidirik, amma fəqih deyilik. Allahın sözünə, Allahın dediyinə fəqihlik eləmirlər, amma ağalarının dediklərinə fəqihlik edə bilirlər. Onlara qabiliyyəti çatır, amma Allahınkına çatmır güya ki.
Ki onlar Allahdan daha yaxşı danışır, daha sadə danışır, daha açıq danışır. Gülüşdür. Gəlin sonudur, axırını dinləyək. Burada sualı versin, cavab görək. Nədir? Biz də inşallah cavabımızı verək. İstəmirəm burada bölüm ki, mütləq gəlin şiənin alimləri necə deyək, əsaslanır. Mütləq mən yenə deyirəm o cümləmi ki, bir əhl-i sünnə qardaşım İslami hökmlərində əhl-i sünnənin alim və fəqihinə əsaslanırsa qiyamət günündə deməyə sözü var. Deyəcək Allahım, mən bilmirdim heç nə. Mənim əliflə B-dən başım çıxmırdı. Mənə sual verdilər ki, İyyəkə nə'budu və İyyəkə nəstəyin sözündə təkcə sözünü göstər. Mən cavab verə bilmədim. Deməli, mən heç nə bilmirəm. Özü araşdırsın. Desə güya ki, məsələn də İyyəkə nə'budu və İyyəkə nəstəyin sözündə təkcə sözünü bilmirəm. Misal çəkdi. Birdən bir adam qoydu ki, mən hamısını İyyəkə yalnız deməkdir. İyyə yalnız kə sənə. İyyəkə. Bunu desə, deməli bu adam eləməyə bilərmi? Onda da başqa şey tapacaqsan da. Sən bəhanən bitmir ki onsuz da. İndi gör aparıcı nə deyir? Öz araşdırsanızda. Öz araşdırması təhsil almalı. Öz araşdırması təhsil almalı. Başqa yoldan keçmir. Mən sizə sual verirəm. İyyəkə nə'budu və İyyəkə nəstəyin sözündə, ayəsində. O təkcə kəlməsini göstərə bilərsiniz. Ona xəbərdarlıq edib. Anladınız nə demək istəyir? Adamların zaten bahanələri var. Gör aparıcı ona desəydi ki, təkcə sözü iyyə kəlməsidir. Bunu bilmək kifayət deyil ki, hətta bir adam dili bilsə də belə kifayət deyil. Bir adam ərəb dilində bülbül kimi cəhcəh ötsə də belə kifayət deyil. Məqsəd nədir? Sənin beynin bunların uydurduğu zəhərlərlə dolmalıdır. Sən bunlar kimi əhl-i beytə və yaxud da sahabiyə, yəni formalaşmış əqidə forması ki var onlarda tərif olunan forma, o səndə formalaşmadıqsa, sən bunlar üçün hüccət deyilsən. O formalaşmalıdır. Səni yəni bunlar formalaşdırmalıdır. Quran yox, Allah yox. Bunların qoyduğu sistem. Məsələn, Yahudi alimləri, Xristiyan alimləri Muhammedi niyə qəbul etmir? Çünki onlar formalaşdırmamışdılar Muhammedi. Allah formalaşdırmışdı Muhammedi. Bütün elçiləri Allah formalaşdırır və bizdən də elçiləri nümunə götürməyimizi istəyir Allah. Yəni, necə ki, Muhammedi mən formalaşdırdım vəhiyimlə, gəlin mənim vəhiyimi oxuyun, onu araşdırın, onu öyrənin, qoy sizin əqlinizi, qəlbinizi mən formalaşdırım deyir. Bunlar deyir, yox, sizin dediyiniz yanlışdır, bizim ağalar formalaşdırmalıdır. Baxın, deyir, təhsil almalıdır. Gəlin, baxaq təhsil məsələsinə. Quran-ı Kərimdə təhsil kəlməsini dərs kəlməsi deyə ifadə olunur, dərs sözü keçir bu kəlməyə, 6 dəfə işlənibdir. Ali-İmran 79, Ənam surəsi 105-156, Əraf 169, 34-ün Səba surəsinin 44-cü ayəsi və Qələm surəsi 37-ci ayə ilə bitirmişdi Allah. Yəni 6 dənə yerdir. İnşallah ki, üzr istəyirəm, tez bir zamanda tamamlamış olarıq. Deməli, baxın, xahiş edirəm. Ayət deyir ki, mə kənə li bəşərin, heç bir bəşərə yaraşmaz, olmaz ki, ən yu'tiyahullahul kitab. Qoy bunu bir ayət öncədən olduğu şeyi sizdən paylaşım. O 78-ci ayədə deyir ki, onlardan, yəni kitab əhlindən olan kəslərdən bir firqə var ki, bir toplum var ki, bu adamın dediyi kimi fəqih adlandırılan, müştehid adlandırılan, Peyğəmbər zamanındakı hələm devirdən danışıram, bir toplum var ki, yəlvunə əlsinətəhum bil kitab, kitab ilə onlar dillərini əyib bükərlər. Yəni, Qurandan danışırmış kimi, ilahi vəhiy danışırmış kimi kitabla əlaqəli dillərini əyib bükürlər. Yəni, əlavə, bu məcazi bir anlamdır. Belə eləyəsi deyil ki, bu. Dilini əyib bükmək deyəndə, ağzını burnu əymirdilər ki. Yəni, Allahın demədiyi, ilahi vəhiyə aid olmayan sözləri də deyirdilər. Niyə? لِتَحْسَبُوهُ مِنَ الْكِتَابِ Siz onu da kitabdan hesab edəsiniz deyə. وَمَا هُوَ مِنَ الْكِتَابِ Halbuki o kitabdan deyil. Yəni, o əyib bükdükləri, bax, Bəyək Fazıl Əhmədin qoyduğu distur qanunlar heç biri Qurana əsaslı deyildir. Anlaşıldı demək istəyirəm. Amma elə danışır ki, insanlar sanki bu adam Allahın kitabına əsaslanmış şəkildə danışır. Elə həqiqəti deyilmiş kimi dinləyir onu. Və yəqulunə huvə min indillah. O deyir ki, bu Allahdandır o toplum. Deyir, bax, bu biz dediklərimiz Allahdandır.
Allah katındandır. Və ma huve min indil. Halbuki o Allah katından değil. Allah belə bir şey koymuyor. Belə bir kanun, belə bir ölçü, belə bir düstur koymuyordur. Ve yekuluna alallahil kezibe. Onlar yalanı Allah'a nisbət verirlər. Allah'a yönəldirlər ki, o danışdıkları yalanı Allah'ın sözüymüş kimi göstərirlər. Ona kizib deyir Allah. Və hum ya özdə bilə-bilə. Özləri bilirlər ki, bu Kur'an'ın kanunu deyil. Və sual verirsən deyəcək, hər şey Kur'an'da yoxdur ki. Kur'an'da yoktursa sen uca bunu Allah'a nispet verirsen. Allah'ın demediğini Allah'a nispet vermek kizib değil mi? Sen kezzab olmursan mı yani? İndi 79. ayıya fikir verin. Mə kənə li bəşərin. Olmaz, yaraşmaz bir bəşər üçün ki. Allah ona əta etsin kitabı və hikmətini və nübüvvətini. Sonra həmən o kitabı, nübüvvəti, hikməti əta etdiyi kimsə İnsanlara, cemaat üçün desin ki, kunu ibadən li min dunillah. Allah'tan əlavə, Allahla yanaşı yəni. Başda Allah'ı tutmaqla, altında da məni mənə qulluq etmiş olur. Yəni Allah'ın dediklərinə və mənim dediklərimə qulluq elə. Heç bir nəbiyə yaraşmaz bu. Heç bir bəşərə yaraşmaz. Allah ona nübüvvət versin. Nübüvvət nəyə əhatə edir? İki şey. Kitab və hikməti, hökmü. Kitabın yani yazının, kararın ve hükmün bir yerde olması bu nübüvvətdir ki, bunu Allah birine əta edə, o da insanlara desin ki, Allah'tan əlavə mənə də qulluq eləyin. Mümkün değil. Ama bunlar onu deyir. Allah'a da qulluq eləyin, Muhammedine de qulluq eləyin, Əlisinə də qulluq eləyin. Hələ onlar o üzə qalsın, bugünkü ağalarımıza da, fəqihlərə də qulluq eləyin deyirlər. Fəqih adı qoyduqlarına. Yəni onlar düşünür, siz düşünmürsünüz. Onlar çobandır, siz heyvansınız, gəlin bunlara tabi olun. Nəticə budur. Və lakin kunu Rabbani. Əksinə nə deyərlər? Onlar deyərlər ki, Rəbbpərəst olun, alim. Yəni şiyyəpərəst, nə bilim, biri səhabə-pərəst olmayın. Nə bilim, əhl-i beyt pərəst olmayın. Nəbi pərəst olmayın. Rəbbani olun deyir, Rəbbpərəst olun deyir. Allah pərəst olun. Tərbiyəçiniz Allah olsun. Allah'ın sözü ilə tərbiyə olunmayana Rəbbani deyilməz. Onu ki Allah'ın sözü tərbiyə, Əli Rəbbanidir. Niyə? Çünki Allah'ın sözü tərbiyə elədi. Məhəmmədin tərbiyə etdiyi insanlar Rəbbanidir. Niyə? Çünki Allah'ın vəhi ilə onları tərbiyə etdi. Gəlin görək bugünkü dini qurumlar, öz inandıqlar, ona inanan toplumu Allah'ın sözü ilə mi tərbiyə edirlər, yoxsa özlərinin Allah adına, Nəbi adına uydurduqları sözlərlə mi tərbiyə edirlər? Allah'ın sözüyle terbiye olunmayan bir topluma Rabbani deyilə bilərmi? Bunu düşünməyiniz lazımdır. Ayetin davamında bir dənə çox maraqlı söz gəlir. Sözün buna çatdırmaqdır. Deyir ki, Rabbani olun, amma əsas göstərir. Nəyə əsasa tərbiyələnəcəksiniz? Rabbanilik nəyə əsaslanacaq? Bimə kuntum tuallimunəl kitab. Bu kitabla, Allah'ın vəhiy kitabı qəsd olunur, ilahi vəhiy. İlahi vəhiy kitabı ilə təlim almış olduğunuz şeyə əsaslanaraq Rabbani olun. Və bimə kuntum tədrusun. Və tədris etdiyiniz, yəni o təlimi alıb, sonra isə öyrətdiyiniz, təhsil verdiyiniz şeyə əsasən. Yəni iki dənə şey qoydu ortalığa. Kitab sizə təlim eləyir, siz isə kitabı tədris edirsiniz. Tədris etmiş olduğunuz şeyə, kitabdan təlim etmiş olduğunuz şeyə əsasən Rabbani olacaqsınız. Buradakı kitabdan hansı kitab qəsd olunur və hansı kitabın tədrisi tələb olunur? Əgər kimsə bu təlim edilən kitabın və tədris edilən kitabın Kur'an'dan başka bir şey olduğunu deyilsə, sünnüsü də, şiyyəsi də ona kafir deməlidir. Mümkün deyil. Çünki sünnülər də, şiyyələr də Ali İmran 79. ayədə təlim olunacaq, öyrəniləcək və tədris ediləcək kitabdan qəsdin Kur'an-ı Kerim olduğunu deyibdi. Yekdilliklə bitdi söhbət. Bəs niyə siz bundan başka kitabın təhsilini tələb edirsiniz? Bundan başka bir kitabın təhsilini dində vacib eləmək şirkə aparır insanı. O zaman o adama təhsili olmalıdır deyirsən ha, nəyin təhsilini alacaqdır? Yəni nəyi tədris edəcək? Nəyi təlim edəcək?
Onun ayət cavabını burada verdi. Amma sən əminəm ki ona get birinci qrammatika öyrən, ondan sonra əhkam öyrən, usul öyrən, fiqh öyrən, nə bilim, onu öyrən, bunu öyrən. Yetimin ömrü çatmaz. Tamam. Bu bir ayətimiz. Devam edirik. 79'u oxuduq. Hətta qoy 80-ci ayəndə deyək. Və la ya'murukum an tattaxizu. Allah deyir ki, sizə əmr eləməz ki, mələkləri və nəbiləri özünüzə ərbab, rəblər götürəsiniz. Ayənin axırı sual verir. Əyə'murukum bil kufur ba'də iz antum muslimun. Siz barış etdikdən, Allahla barış etdikdən, muslim olduqdan, təslim olduqdan, olduğunuz zamandan sonra kafirliyi sizə heç əmr edərmi? Allah. Yəni bu kafirlikdir. Hələ mələkləri, hələ nəbinin sözü ilə tərbiyəni, mələyin sözü ilə tərbiyələnməyi, onları özünə rəb götürməyi, onların qoyduğu qanunların çərçivəsində yaşamağı Allah kafirlik hesab eləyir bu ayədə. O da qala ki, ağalarınızın istihadi zənni hökmlərinə. Nə qədər zənni hökmlər var. O gün bir nəfər deyir ki, mən siyam edirəm, sigaret çəkmək orucu batil eləyir. Mən sigaret çəkməz, siyam edə bilmirəm sigaretə görə. Deyirəm, siyamın sigaretə nə əlaqəsi var? Deyir, məsələn, sən deyir. Deyirlər, batil eləyir. Deyirəm, qatı tozun və tüstünün insanın uçsa orucunu batil edir iddiasının dalında duran hansı ayətdir? Bir dənə dəlil istəyirəm. Gətirsinlər mənə ki, bu ayətə görə qatı toz, özdə hardan çıxartdın ki, tozun qatısı və nəyə görə qatı deyilsən? Yəni, qatı olmasa uda bilərsən. Ümumi olaraq toz udmaq, istər qatı olsun, istər qatı olmasın. Tüstü udmaq, istər qatı tüstü olsun, istər qatı olmasın. Orucu batil edir ya etmir. Nə əlaqəsi var bunun? Bunun dəlili hardan gəlir? Elçi mümkün deyil ki, kökü Allah'tan olmayan bir sözü desin. Gətirdiyin hədis Quran hansı ayəsində dayanacaqdır? Bu da başqa bir məsələdir. Mövzudan kənara çıxdım. Yəni, insanları aldatmayın, cəmaatı aldatmayın. İnsanları, bir dəfə mən Nəzəfdə olan vaxtda bu sualı verdim. Dedilər, bunu elə qoyublar ki, pis vərdişdir. Bəlkə oruçluqda insanlar bundan çəkinər. Deyirəm, yaxşı, adamlar var, sən bunu bəlkə çəkinər deyə belə bir qadağanı qoyub və batil edir deyirsən. Və yaxşı adamlar var ki, sigaret çəkməyin dərdindən siyam eləmir. Bilsə ki, siyam orucu batilənmir, siyamını tutar, sigaretini də çəkər, heç problem də olmaz. İndi ən azı budur o axşama ki, bir dənə, iki dənə uzaq başı, ya qəzəblənəndə, hövsələsi daralanda uzaq saç çəkər də. Zaten belə deyək də, Allah yemək və içmək deyir də. Bir də cinsi münasibət deyib, 3 dənə şey. Hardan çıxartsınız yerdə qalan şeyləri? Heyz, adam, qadın oruç tuta bilməz. Nə bilim, sigaret, suya kəllə vursan oruç batildir. Qusmaq, qəsdən özünü qusturmaq orucu batil eləyir. Dəlidim adam qəsdən özünü qustura. O kişi, hətta ayaq yolunda yuyunan adama deyirlər ki, bəs belə-belə də ehtiyatlı ol, çəri su geçsə orucun batil. Dəlisiniz siz, sizin başınız işləyir. Ağızdan suyun udmaq başa düşür ki, suzu, arxadan su daxil olsa nə olacaq, olmasa nə olacaqdır? O hara gelib çıxacaqdır ki o su? Nə danışırsınız siz, nə doyumsuz, hara gedirsiniz, haradasınız siz? Belə hökümlər verənlər var. Mənə deyir ki, get belələrinə fəqih denən, onlara tabi ol ginən. Devam edək. Bunu başa düşdük. Ənam suresinin 105-ci ayəsi ortaya gəlir. Allah buyurur ki, və kəzəlikə nusarriful ayət. Beləcənə biz ayətlərimizi müxtəlif yönləri ilə açıqlayırıq ki, hər tərəfdən də, yəni alim dili ilə, nə bilim, sadə dillə, mürəkkəb dillə, cürbəcür metodlardan istifadə edir Allah. Musarrif bir məsələni bir neçə yöndən açıqlamaq, bir neçə bucaqdan açıqlamağı bildirir. Ayətləri ki, وَلِيَقُولُ دَرَسْتَ nə qarsınlar? Yəqulu, onlar desinlər ki, dərəstə, sən dərs almısan. وَلُنُبَيِّنَهُ لِقَوْمٍ يَعْلَمُونَ لِنُبَيِّنَهُ لِقَوْمٍ يَعْلَمُونَ Fikir verdiniz ayənin sonu nə deyir? Desinlər ki, sən dərs almısan və biz də onu bilən adamlara bəyan etmiş olaq.
linubayyinahu, onu bəyan etmiş, o açıqlamış olaq. Allah deyir biz açıqlayırıq. Sən yox ha. Sən deyirsən amma biz açıqlayırıq. Liqawmin ya'lamun, bilən bir toplum üçün. Elm, bilicili toplum üçün. Bu ayətdən də anlayırıq ki, Allah elçisi deyir, biz bunu sənə belə nusarrif edirik ki, onlar desinlər ki, sən dərs almısan. Deməli, nusarriflik Quranda Allah eləyir. Və biz bunu oxuyuruq və insanlara danışanda deyirlər, sən haran qutarıbsan? Mümkün deyirlər, sən bu dəqiqə Quran yetər deyən müsəlmanlar elə məsələləri danışır ki, mən bir dəfə 15 il oxumuş dərsi xarici deyirlər onlarda, ictihadi kulli var, ictihadi cüz'i var. Cüz'idə müştehid səviyyəsində olan bir adamla söhbət edirəm, bu məsələləri gətirirəm, adam şoka düşübdür. Deyir, bu məsələlərin yəni indi biz keçirik, sən bunları nətər tapırsınız, siz bunları hardan çıxardırsınız? Yəni onların 15 ildə qət elədiyi yolu, 20 ildə getdikləri yolu Quran bizə 1 ildə, 2 ildə verir. Məsələ budur ki, sən ayətlər üzərində düşünəsən, araşdırasan. Və elə bir məqama çatdırır insanı 3 ilə, 4 ilə. Allah şahiddir, onların 20 ildəki sərf etdikləri ömrü sən o 2 ildə, 3 ildə tamamlamış olursan. Yəni, məsafəni qısaldır. 156. Ən təqulu innəmə unziləl kitab alə taifəteyni min qablina. İkinci ayət nədir? Deməli, belə ki, ifadə belə deyir ki, biz bunu ona görə nazil etdik ki, kitab yalnız bizdən əvvəlki 2 tayfiyə nazil edilmişdir dediklərinə görə nazil etdik. Biz isə onların oxuduqlarından xəbərsizik. Belə bir ifadələrini deməsə, yəni Qur'anın əsbabın nüzul səbəbini göstərir. Ən təqulu, demək, bu sözləri deyəcəklər. Əslində deyirlər ki, bunu deməmək üçün deyə tərcümə edirlər, biz bu başa salmamızı. Yəni, bu deyəcəkləri sözə görə nazil etdik Qur'anı ki, onu deməsinlər da, o bəhanələr olmasın. İnnəmə, yalnız unziləl kitab, bu kitab nazil olunmuşdu əla taifəteyn, 2 tayfəyə. Hansı? Yəni, xristiyan toplumdan Yahudi toplumuna. Min qablinə, bizdən öncə. Və in kunnə, və biz olmuşduq ən dirasətihim ləğafilin, onun dərslərindən, təhsilindən qəflətdə olanlar, xəbərsiz olanlar olmuşduq. Yəni, bax, onun dərslərindən xəbərsiz olmuşduq. Bizdən əvvəl 2 tayfiyə nazil edilmişdi, biz də onların dərsindən xəbərsiz olmuşduq deməsinlər deyə biz bu Qur'anı nazil etdik, deyir Allah. Biz bu kitabı nazil etdik. Yalnız bir dənə buna görə. Onlar bu ifadələri deməsinlər deyə. Bu sözləri deyəcəklər deyə biz bunu nazil etdik ki, deməsinlər yəni. Aydın oldu nə demək istəyirəm. Deməli, Qur'anın təhsilindən söhbət gedir. Kitabın tədrisindən danışır. Dərasətihim kəlməsi ilə, dərs sözü ilə yenə kitabın dərsinə qaytarır. Deməli, bunların dediyi döylü əslində məsələ. Qaydırıq Əraf 169. 4-cü keçdiyi yer Əraf 169-dur. Fəxələfə min ba'dihim xalfən varisul kitab, nəticədə onların ardından onların yerinə gələn xələflər elə xələflər oldu ki, kitaba varis oldular. Yaxuzuna arada hazal adna. Onlar əxs edirdilər araza, ərz olunanı. Deməli, onlardan sonra gələn xələflər deyir, varis olan xələflər gəldilər ki, onlar bu fani, belə deyək də, dünya həyatına, həzəl ədna, bu yaxın olan, bu aşağı olan, ədna yaxın olan deməkdir. Bu yaxın olan arada dünya həyatına, fani dünyaya üst tutdular. Və dedilər ki, biz bağışlanacağıq. Və yəqullar yuğfəru lənə. Aydın oldu nə demək istəyirəm? Mənfəat, ərz olunanla. Yəni, bu yaxın olanın ərz olunanı götürdülər və yəquluna və dedilər ki, biz bağışlanacağıq. Səyəğfirunəllah.
seyuğferu. Biz bağışlanmış olacağız. Bizim için bağışlanma var. Ve in ya'tihim araza misluhu. Eğer o adna olan, yakın olanın mislisini, yani eyni o qədərini də ərz olunsaydı, verilsəydi, yəxuduhu onda götürərdilər. Ələm yu'xaz aleyhim mifaqul kitab. Onlardan kitabda misak, güvəncə alınmadımı, əhd alınmadımı ki, la yəqulu alallahi illəl haqq. Allah'a dair, Allah hakkında, Allah'a göre haktan başka bir şey danışmayacaklar. Ve derasu ma fihi, ve ondaki şeyleri ders edecekler. Ve darul ahire hayrul lillezine yettekûne efela ta'kilun. Ahiret yurdu xeyirlidir, təqvalı olan kəslər üçün. Məcəm ağlınızı əql etmirsinizmi? Ağlınızı işlətmirsinizmi? Diye ayet tamamlanır. Gördüğünüz kimi bu ayette de ayenin sonunda ne geçti? Və derasu ma fihi, onda olanları ders edecekler. Bunlar bunu ders etmək əvəzinə onun bunu yazdığı kitabı ders edirlər və onun təhsili lazımdır deyirlər. Məgər Allah barəsində haqdan başqa bir şey söyləməyəcəklərinə dair onlardan kitabda yazılmış əhd alınmamışdırmı? Halbuki onlar kitabda olanları dərs edirdilər, öyrənirdilər. Və dərəsu mə fih, onda yazılanı dərs edirdilər. Bu ayət öncəki o iki tayfanın kitabı tədris etdiklərini, onu öyrəndiklərini və çox maraqlıdır. 79-cu aya Alimrandakı ayətdə öyrəndiyiniz və tədris etdiyiniz kitaba əsasən Rəbbani olun ifadələrinə rağmen bunlar bilə-bilə Allaha qarşı yalan uydurdular. Eynisini bir gün Sünnünün, Şiyanın fəqih dedikləri dırnaqarası alimləri eləmirmi? Eləyir. Aydın nə demək istədiyim yəqin ki, bu ayətdə önəmli idi. 5-ci ayəmiz Səba 44-də keçir. İfadə budur ki, وَمَا آتَيْنَاهُمْ مِنْ كُتُبٌ يَدْرُسُونَهَا وَمَا أَرْسَلْنَا إِلَيْهِمْ قَبْلَكَ مِنْ نَذِيرٍ. Ayət açıq şəkildə deyir. Beləliklə, وَمَا آتَيْنَاهُمْ, biz əta etmədik onlara. Biz onlara oxuyub öyrənmələri üçün bir kitab verməmişdik. Və səndən əvvəl də onlara bir xəbərdarlıq edən göndərməmişdik deyə bir ifadə keçmişdir. Ayətin qabaqçı, yəni bu 44-cü ayətdir. 43-cü ayətinə baxsanız, ayələrimiz onları açıq aydın oxunduğu zaman bu ancaq sizin atalarınızın qulluq etdiklərindən döndərmək istəyən bir adamdır dedilər elçiyə. Deyərlər, onlar bu uydurma yalandan başqa bir şey değildir deyərlər. Kafirlərə haqq gəldikdə onun barəsində bu yalnız açıq aydın bir sehirdir deyərlər. Və darxasınca gəlir bu ayətdəki, hərçənd ki biz onlara oxuyub öyrənmələri üçün bir kitab verməmişdik. Və səndən əvvəl də onlara bir nəzir göndərməmişdik. Xəbərdar edən göndərmə. وَمَا آتَيْنَهُمْ min kutubun, kitablardan onlara biz əta etməmişdik. Yadrusunehu, onu tədris etsinlər. Və mə ərsəlnə iləyhim qabləkə min nəzir. Və səndən əvvəldə bir qorxudub xəbər edən göndərməmişdik. O zaman bunlar nəyə tədris edirdilər? Bunlar hansı dinlə danışırlar? Bundan qabaqki ayətdə bunlar dinlərindən danışır. Və izə tutlə aleyhim ayatuna bəyyinat qalu mə həzə illə rəculun yuridu ən yəsuddakum əmmə kənə ya'budu abaukum və qalu mə həzə illə ifkun muftəran deyə ayət davam edir. Onlar ata-babalarının qoyduğu dini, adətləri din mənimsəmişdilər. Eyni bugünkü dini ata-babalarının etdiklərini edirlər. Yəni Fazil Əhməd kimi şəxslər dini dədə-babalarını, yəni şəxsi ata danışmıram mən burada. Yəni belindən gəldiyimiz dədə-babalar qəsd olunmur bu ayələrdə. Dini baxımından dədə-baba silsiləsindən nə görürlərsə ona uyurlar, onun adını din qoyurlar. Onu tədris edirlər, onun təhsilindən danışırlar. Amma Qur'anın təhsil və tədris dediyi şey vəhyin tədrisindən söhbət gedir. Və son ayəmiz Qələm surəsinin deməli 37-ci ayəsidir. Allah Taala bir iki ayə qabaqdan 33-dən
diqqət eləsə, kəzəlikəl əzabu vəl əzabul əxirə əkbər ləv kanə ya'ləmun deyə başlayır. Beləcənə Allah deyir ki, dünyada bu əzab belədir və dünyada bir əzaba işarə olunur və axirət əzabı isə daha böyükdür deyir. Kaş biləydilər. Əkbər, daha böyükdür. Ləv kanə ya'ləmun innəlil muttəqin, şübhəsiz ki, müttəqilər üçün öz Rəbləri yanında nəim, neymət kəlməsindən olan sözdür. Cənnətlər vardır deyir, bağçalar vardır. Əfənəcəlil muslimin kəl mücrimin, biz heç günahkarları, mücrim olan, canilik edən, Allah adından insanları aldadanları, muslim olan, Allahla barış edənlərlə eyni təyin edər kimi bir tutarıq mı deyir. Və son olaraq 36-cı ayəsində Mə ləkum keyfə təhkumun, nə olub sizə, necə mühakimə, hökm verirsiniz? Bu ifadə çox muhtəşəmdir. Allah bilir ha, düşünməyimiz istəyir. Mə ləkum, nə olub hə? Biz deyirik, nə olub həsə? Bu nə hərəkət edirsən? O sözü, bu nə hökmdür verirsiniz? Öz fikrinizi, öz dədə-babadan aldığınız şeyi nətər Allah adına hökm deyə ortaya qoya bilirsiniz? Allahın haram demədiyini necə haram deyə bilirsiniz? Allahın haram etmədiyi şeyə nətər haram deyirsiniz? Halal etdiyi şeyə nətər haram eləyə bilirsiniz? Yəni buna nə cürətiniz çatır sizə? Allah adından nə qədər yalanlar qoydunuz? Kişilərə bir başqa, qadınlara bir başqa hökmləri qoydunuz. Qadınların kimliyini belə gizlətdiniz. Yəni bu üz insanın kimliyini ortaya qoyan, şəxsiyyətini tanıtdıran şeydir. Bunu belə niqaba saldınız ninza kimi ki, güya Allahın əmridir. Allah'la aldattılar insanları. Özlərinin şəhvətlərinə kəm vura bilməyib, qadınları bir şeyə saldılar. Əsarətə salmağa çalışdılar. Dörd divara həbs etməyə çalışdılar. Azadlıqlarını məhrum etdilər. Belə danışıda deyirlər ki, bu pozğunçuluq. Arkadaş, sizə kim deyir ki, pozğunçuluğu təbliğ edirik? Sən nə qədər azadsansa, o qadın da o qədər azaddır. Təbii ki, Allah bir araya gəldiyiniz zaman biriniz digərinizi mühafizə etməlisiniz. Güclü olan dialektdə, belə deyək də, utanmaq qabiliyyəti qadında daha çox olur. Kişi daha dilli, dişli olur. Ona görə müdafiəni qadın kişinin üzərinə qoyubdur. Amma hərəsinin öz yeri var, hərəsinin öz gözəlliyi var. Allah deyir, bir-birinizə, Allahın sizə verdiyi neymətlərə qısqanclıq göstərməyin. Yəni biriniz digərinizə verilən neyməti qısqanmayın. İndi bəziləri kişilərdir, qadınları qısqanır ki, keşke mən də onun kimi gözəl olardım. Düşüncə var da, elə kişilər var da, yoxdur. Niyə Allah məndən soruşmadı deyir ki, mən qadın olmaq istəyirəm, yoxsa kişi olmaq istəyirəm. Gedib özünü qadın elətdirirlər. Allah deyir, bir-birinizdə o verilən, yəni neymətlərə göz tikməyin deyir. Qısqanmayın. Niyə o qadına verilən mənə verilməyibdir? Və yaxud da qadın deyir ki, niyə bu kişiyə verilən mənə verilməyibdir? Allah deyir, belə eləməyin. Hərənizin öz yeri var. Alma, armudu, armud da almanı qısqanmamalıdır. Armudda olan almada yoxdur, almada olan da armudda yoxdur. Amma hər ikisi meyvədir. Hər ikisinin öz yeri var. Kimsə deyə bilməz ki, Allah armudu almadan üstün yaratdı, yoxsa armudu almadan üstün yaratdı. Eynilə müqayisə yenə qadına gəlir. Kişiyə gələndə də bu da onun kimi. Hərəsinin özünə xas gözəllikləri var. Aydındır nə demək istəyim. İndi bunlar hökm verdilər. Allah da deyir, mə ləkum keyfə təhkumun. Necə hökm verirsiniz? Bu nə hökm verməkdir? İndi bu ayətdə deyir, mə ləkum kitabun fihi tədrusun. Nə o? Yaxud, yoxsa sizə məxsus bir kitabınız var, ondan dərs keçirsiniz. Fazıl Əhməd, ayətə cavab ver zəhmət olmasa. Sizin dərs keçdiyiniz kitab hansı kitabdır? Allah sual verir. Necə mühakimə edirsiniz? Hansı kitabla mühakimə edirsiniz deyir. Yoxsa sizin ləkum, özünüzə məxsus, Allaha məxsus, lillah da ölü, ləkumdur, sizə məxsus bir kitabınız var. Fihi ondan tədrusun, tədris edirsiniz. Təhsil alırsınız, təhsil verirsiniz yoxsa. Nə cavab verəcək? Siz hansı kitabdan təhsil alırsınız? Allahın kitabı ilə. Burada qəst sual olarak qoyulan kitab hansı olmalıdır? Sizin hansı kitabınız var? Bura Qurandan başqa, suala Qurandan başqa hansı kitabı qoya bilərsən cavab olaraq? Desən Quran və onda Qurandan başqa kitabları niyə cəmaata təbliğ edirsiniz? Bir kitab yetmədmi?
Yusuf surəsi 40-cı ayədə deyir, tək olan qəhhar Yusuf deyir, 38, 37, 38, 40-a doğru ayələrdə Yusuf qadir ki, ey mənim zindan yoldaşlarım, tək olan, qəhhar olan Allah yaxşıdır, yoxsa çoxlu rəblər? Bir kitab yaxşıdır, yoxsa çoxlu kitablar? Nə yüklüsüz cəmaat yalandan? Və bundan sonraki ayədə İnna lakum fihi ləmə təxəyyərun. Şübhəsiz, yəni sizin o kitabınız ki var idi, onda sizin üçün istədiyiniz, seçdiyiniz şeylər sizin üçündür, yəni. İfadə budur. Yəni onda bəyəndiyiniz, seçdiyiniz, xəyyərə elədiyiniz hər bir şeyin sizə olacağınız yazılmışdı o kitabda yoxsa yəni. Əm lakum əymanun aleynə balığa ilə yevmil qiyamə innə lakum la təhkumun. Ayət gəlir ki, yaxud bizimlə qiyamət gününədək əhd bağlamışsınız, istədiyiniz hər şey sizin olacaq deyə. Yəni yetişəcəyi günə mübaliğə olana qədər. Yəni belə bir yeminimiz mi var aleynə bizim üzərimizdə ki, o gün gələnə qədər, yetişənə qədər qiyamət gününə kimi innə lakum ləmə təhkumun. Nə hökm verirsə sizə məxsus olacaqdır. İstədiyiniz kimi səlhum əyyuhum bizəlikə zəim. Allah elçisinə deyir ki, onlardan sual elə, soruş ki, kim buna zamin duracaqdır? Sizdən kim buna zamin duracaq ki? Yəni Allahla yanaşı başqa. Bu sualı verən elçi. Allah da deyir, necə mühakimə edirsiniz? Sizin bundan başqa kitabınız mı var? Yoxsa orada bəyəndiyiniz şeylər, seçdiyiniz şeylər sizin üçün halaldır, icazəlidir? Bu sualları verir. Bundan sonra belə bir elçi nətər Allahın kitabının böyrünə başqa bir kitab qoyub onun tədrisini tələb edə bilər? Əhl-i beyt belə bir şey eləyə bilər. Sahabə belə bir şey edə bilər. Bu ayətləri məcəm ağlınız kəsb eləmir, heç düşünmürsünüz. Allah sonunda da deyir ki, səlhum əyyuhum bizəlikə zəim. Bir sual elə onlara ki, əgər iddia eləsələr ki, bəli, Quran yetərli deyil, əlavə kitablarımız da olmalıdır, biz ondan tədris eləməliyik, ondan da oxumalıyıq, o olmasa Quran başa düşülməz. Denən kim buna zamin durur? Zamin duran kimdir ki, məsələn, bugün dururlar. Kitabın müəllifi buna zamin durur ki, bu kitab mütləq Quranın yanında olmalıdır. Bu olmadan siz cənnətə girməyəcəksiniz. Allah meydan oxuyur, kim buna zamin durur? Sual ver onlara. İndi sual veririk, kim buna zamin duracaqdır? Sən dediyinə mən nətər arxalanım? Necə güvənim? Kim buna zamin durur? Əm ləhum şürəkəu fəliyətu bi şürəkəihim imkanı sadiqin. Yoxsa onlara məxsus şəriklər mi var? Belə isə gətirsinlər şəriklərini, əgər sadiq olanlarsa. Hə? Yoxsa onların şərikləri vardır. Yəni bu Quranda ortaq qoşdular. Bu şəriklər nə qarırlar? Allahdan başqa kitab qoyanlar o kitabın müəlliflərini bu ayətə görə ortaq qoşurlar Allaha, şərik qoşurlar. Buxari Allahın ortağı oldu. Müslim Allahın ortağı oldu. Şeyh Kuleyni Allahın ortağı oldu. Əllamə Məclisi Allahın ortağı oldu. Nə qədər Allaha ortaqlar qoşdunuz? Allah deyir, gətirirlər ortaqlarını. Falan kəs falan kitabında belə buyurmuşdur. Elə bir sanki Allah buyurmuşdur kimi. Əlini Allaha ortaq qoşdular, Peyğəmbərə Allaha ortaq qoşdular. Əm lahum şürəkəu fəliyətu bi şürəkəihim in kana sadiqun deyir Allah. Nə cavab verəcəksiniz siz Allaha? Allah da qiyamət gələndə gec olacaq onda. Yevmə yukşəfu an saqin və yud'auna ilə sucud fələ yəstəti'un. O gün gəldiyi gün kəşf olacaqdır, gizli olanlar, baldırlar aşkar olacaqdır. Baldır örtülü yerdir də, saqlar aşkar olacaq, yəni sirlər aşkara çıxacaq. Və onlar səzdəyə çağırılsalar da fələ yəstəti'un, bacarmayacaqlar. Bu səcdə ayəsini o saat beyin götürür fizikiyə. Amma gedin İnşiqaq surəsi 84-cü surənin 20-21-22-yə baxın. Kitabdan danışdı da ayə siyaqına bağlanmalıdır. Onların kitabı mı var? Necə hökm verirsiniz? Yoxsa sizə məxsus kitabınız var, oradan tədris edirsiniz? Yoxsa qiyamətə qədər o kitabda sizin üçün seçdiyiniz, istədiyiniz hər şey halal edilmişdir? Kim buna zamin durur? Yoxsa onların ortaqları mı var? Denən ortaqlarını gətirsinlər, əgər sadiqlərdirlərsə,
Və o gün gəldikdə elə ki aşkar olacaq o gizli olanlar başa düşəcəklər ki, ayda Qurandan başqa heç bir kitabla yaşamamalıymışıq. Vəhiydən başqa heç bir kitabı tədris eləməməliymişik, heç bir kitaba əsasən hökm verməməliymişik. Anlayacaqlar, o zaman səcdəyə çağırılsalar da yud'auna ilə sucud. Demir Allah səcdəyə çağırılmış olacaqlar. Fəla yəstəti'un, bacarmayacaqlar. Niyə? Çünki gecdir artıq. Quran onlara oxunduğu zaman iman edib səcdə etmədilər ayələrə. Kafirlik edənlər yalanladılar. O təkcə yetərli deyil dedilər. Bunun özü bir yalanlamaqdır. Ayəti yalanlamaqdan danışmır ha. Ayətin yetərli olduğunu, din adına kifayət edici olduğunu yalanladılar. Allah deyir ki, Ənkabut 52-də onlara tilavət edilən kitabı sənə nazil etməyim onlar üçün kifayət deyilmi? Bunlar deyir, yox, deyil. Yani yalanlayırlar. Biz bu kitabda heç bir şeyi qaçırmadıq. Deyir, yox, filan şey yoxdur bu kitabda. Bu yalanlamaq deyil, nədir be? Salam olsun, hidayətə tabi olanlara son sözüm bu olsun. Fazıl Əhməd kimi insanlar olmasa, biz bunların məşruq qapısıyla danışmazdıq. Əslində, biz cənnəti kafirlərin vasitəsilə qazanırıq desəm, bəlkə də yanılmarıq. Müşriklər, kafirlər, münafiqlər üzərindən biz onlarla etdiyimiz mübarizə üzərindən Allah bizə cənnət qazandırır. Allahın salam olsun hidayətə tabi olanlara bir daha.